Bura Santa Monica'dır və bu gördüyünüz adamlar turistlərdir. Bura isə Hollywood'dur və bunlar da turistlərdir. Bunlar da, bunlar da və hətta bunlar da turistlərdir. İl ərzində Los Angeles 50 milyondan çox turist qəbul edir və bu il onlardan 3-ü bizik. Əgər məni tanımadınsa, mənim adım Abdurrahmandır və sən Amerika Dağılır kanalındasan. Kanala abunə deyilsənsə, elə indi abunə ol, videonu like et, özünə bir çay süz və diqqətlə videonu izlə. Çünki bu video çox maraqlı olacaq. Bu videoda biz 4 gün ərzində Los Angeles'in ən maraqlı yerlərinə gedəcəyik, ən məşhur çimərliklərdə gəzəcəyik, filmlərin çəkildiyi yerləri və aktyorların yaşadığı evləri görəcəyik. Və ümumiyyətlə başa düşməyə çalışacağıq ki, Los Angeles'in cəlb edici qüvvəsi nədədir? Amma gəlin əvvəldən başlayaq. Əslində bu yay New York'a getməyi planlayırdıq, sadəcə büdcəmiz çatmadığı üçün daha yaxın yerlərə nəzər saldıq və son qərarımız Los Angeles oldu. Şəhərlə qərarlaşandan sonra başladım orada olan görməli yerlərin siyahısını yazmağa. Siyahı uzun olduğu üçün oradan ən maraqlılarını seçdim. Sonra həmin yerləri xəritəyə əlavə etdim və hamısına yaxın olan ortaq bir ərazi seçdim. Başladım həmin ərazidə ev axtarmağa. Evi tutduqdan sonra gedəcəyimiz yerlərin iş günlərinə və işləmə vaxtlarına baxdım və ona əsasən həmin yerləri Los Angeles'də keçirəcəyimiz 4 gün arasında böldüm. Bir dənə də məsləhət, əgər mənim kimi video çəkməyi düşünürsünüzsə, həmişə gedəcəyiniz yerin getməmişdən öncə saytında çəkilişlə bağlı qaydaları oxuyun. Orada qeyd olunur, çəkiliş etmək olarmı, olmazmı və yaxud professional kamera ilə çəkiliş etmək olmaz və s. Həmçinin çox yerdə drondan uçmağa icazə yoxdur. Hər şey planladıqdan sonra hazırlaşmaq lazımdır. Çəkiliş üçün hər şey yığıldısa, digərlərində də keçmək olar. Və əsas olan... Deməli, təxmini 7 saatlik yolumuz var, xəritədə də sizə göstərim. Yolda bir şəhərdə Solvang şəhəri var, maraqlı arxitekturası var. Orada saxlayacaq, yəqin ki, günorta yeməyini yiyəcəyik və yolumuza davam edəcəyik. Planlamağın bir dənə maraqlı tərəfi var ki, heç vaxt heç nə planladığın kimi getmir. Ona görə gedək görək necə olacaq. İlk dayanacağımıza təxmini 4 saatlik yolumuz var idi və yolda bu yanğından başqa maraqlı heç nə olmadı. Dörd saatin sonunda gəldik çıxdıq Solvang şəhərinə. Bu şəhərin maraqlı cəhəti onun Danimarka üslubunda olmasıdır. Şəhərin əsası 1911-ci ildə bir qrup Danimarkalı immigrantlar tərəfindən qoyulub. Burada hətta 4 ədəd dəyirman da var. Düzdür, indi onlar yalnız dekorativ xarakter daşısalar da keçmişdə onlardan istifadə ediblər. Evlərin, küçələrin üslubu Avropanı xatırladır. Hər yerdən Danimarka bayrağı asılıb və ümumiyyətlə şəhərin çox maraqlı və fərqli atmosferi var. Burada 150-dən çox Danimarka mətbəxini təqdim edən restoran var. Onların birində də biz nahar etdik və yolumuza davam etdik. Çay pulu ilə birlikdə 75 dollar verdik. Yolda başqa heç yerdə dayanası deyildi, amma bir şəhərin mütləq içindən keçmək lazım idi. Və bu şəhər Santa Barbara-dır. Bəli, həmin o hamımızın bildiyi Santa Barbara serialı məhz bu şəhərin adını daşıyır və hətta bir çox epizodları burada çəkilib. Buranın yalnız 1-2 küçəsindən keçsək də, bu şəhərə vurulmağa kifayət etdi. Kolonial İspan üslubunda olan tikililər, palmalar, günəş və indiyə kimi gördüyüm ən gözəl çimərlik.
Buradan da 2 saat sonra gəldik çıxdıq qalacağımız evə. Amma evi göstərməmişdən öncə sizə Los Angeles barədə qısa bir məlumat verim. Los Angeles Kaliforniya ştatının cənubunda yerləşir. İl boyu günəş altında olan Los Angeles bir tərəfdən sakit okean, o bir tərəfdən isə Santa Monica dağları ilə əhatə olunub. Həmçinin bura dünya kino industriyasının və əyləncənin mərkəzi sayılır. Əhalisinə görə Los Angeles Metropolitan Area New York Metropolitan'dan sonra ikinci yerdədir. Los Angeles və ona bitişik olan şəhərlərdə ümumi 14 milyon adam yaşayır. Okey, qayıdaq evə. Bu ev West Hollywood ərazisində yerləşir. Evdə qısa müddətli yaşamaq üçün hər şey var. Amma bəzi evlərdə əlavə içkilər falan da olur, burada isə hər yer boş idi. Bir bedroom apartmentdə, yəni bizim bildiyimiz 2 otaqlı evə 4 gün üçün 1019 dollar verdik. Bura vergilər, təmizlik və xidmət haqları da daxildir. Özümüzə gəldikdən sonra siyahımızda olan ilk yerə getdik. Hər şey qaydasında olsa da elə bil nəsə çatışmırdı. Hə, indi gedə bilərik. Uşaqlar, gəldik Santa Monica Pier'inə çatdıq, amma təəssüf ki, hava artıq qaralıbdı və biraz tutqundu. Əslində mən drone da gətirmişdim, istəyirdim buranı drone ilə çəkim. Təəssüflər olsun ki, alınmayacaq və nə çəkə bilsəm, onu çəkib sizə göstərəcəm. Hər yeri görməyə də yəni bir dənə şansımız var, ona görə bu belə getdi. İlk olaraq təəssüflənsəm də sonradan gördüm ki, buranı elə gecə görmək lazımdır. Çox adam buranı GTA 5 oyunu ilə tanısa da, buranı daha da ikonik edən başqa bir şey var. Bura məşhur Road 66, yəni 66 sayılı yolun bitdiyi nöqtə sayılır. Yeri gəlmişkən həmin yol düz Chicago'dan başlayırdı və burada bitirdi. Ondan başqa burada çoxlu atraksiyonlar, oyunlar, suvenirlər, kafelər və hər cür adam var. Və əlbəttə ki, növbələr. Hər yerə uzun növbələr var. Ümumiyyətlə, bura turistlərin ən çox olduğu yerlərdəndir. Buradan çıxıb yaxınlıqda olan Venice Beach-ə gedəsiydik, amma hava artıq qaraldıqdan qayıtdıq evə. Deməli, ikinci günümüzə başlayırıq və gedirik indi Türk restoranına, səhər yeməyi yeməyinə. Oradan sonra davam edəcəyik. Sizə qaldığımız küçəni də göstərim. Deməli, belə bir yerdir. Sakit bir ərazidir. West Hollywood-da yerləşir. Və evin öz qaraj da var. Pultu da veriblər. Belə basırsan, yuxarısı açılıb bağlanır. Yuxarısı deyəndə qapısı. Getdiyimiz kafe İstanbul haqqında sizə maraqlı və üzücü bir şey danışım. İkinci Qarabağ müharibəsi zamanı bir qrup ermənilər tərəfindən bu kafe dağıdılmışdı. Bununla bağlı YouTube-da video da var. Nəysə, belə bir səhər yeməyinə çay pulu ilə birlikdə 113 dollar verdik. Heyf deyil bizim 25 manata olan yerlərimiz. Bugünə olan birinci gedəcəyimiz yer Hollywood Bulvarı küçəsində yerləşən Walk of Fame, Azərbaycan dilində şöhrət xiyabanıdır. Gəlin ilk olaraq sizə ümumi küçəni göstərim. Yəqin ki, çoxunuz buranı görmüşsünüz. Üzərində kino, musiqi, TV və radio sahələrində uğur qazanmış insanların adını daşıyan ulduzlar bütün küçə ilə düzülüblər. Burada 2700-dən çox ulduz var. Onlardan bir neçəsini sizə göstərim. Snoop Dogg-la mütləq şəkil çəkdirmək lazım idi. Yeri gəlmişkən həmin məşhurlar adları bura yazılsın deyə seçildikdən sonra əlavə 50 min dollar pul ödəməlidirlər. Real insanlardan başqa həmçinin cizgi film personajlarının adları da var idi. Misal üçün Minnie Mouse və Donald Duck kimi. Bayaqdan gördüyünüz bütün ulduzlar yerdə yerləşirdi və yalnız onlardan biri Məhəmməd Əliyə məxsus olan ulduz məhz divarda yerləşir. Bu da niyə görə? Çünki o istəmirdi ki, adının üstündən insanlar keçsin. Bildiyiniz kimi o adını Məhəmməd Peyğəmbərdən götürmüşdü. Həmçinin burada yerləşən Dolby Theater-də kino sahəsində ən prestijli sayılan Oscar mükafatı keçirilir. Yanında olan Çin teatrında isə sözün əsl mənasında Hollywoodda çəkilən filmlərin premyerası olur. Ondan başqa böyük ekranlarda və afişalarda yeni kinoların posterləri göstərilir. Hər küncdən çıxan Barbie afişaları burada da var. Fərqli-fərqli film personajları turistləri əyləndirirdi. Burada adınızı ulduzların birinin üstünə yazdıra və ya öz heykəlinizi düzəltdirə bilərsiniz. Bütün turistik yerlərdə olduğu kimi burada da suvenir mağazası var. Gəlin sizə onlardan bir neçəsini göstərim. 28 mayda satılan Oscar heykəlləri, üstündə adımı heç vaxt tapa bilməyəcəyim ulduzlar, kino sahəsi ilə bağlı olan t-shirtlər,
və belə ramkalar var idi. Belə bir suvenir mağazına gəldik. Çox maraqlı suvenirlər var bura aid. Yəni Los Angeles-ə, Hollywood-a, bu əraziyə aid və sizə də istəyirəm ramkalardan birini götürüm və videonun sonunda bilmirəm hansını götürəcəm, yəqin ki bunu götürəcəm. Dizayna görə bu xoşuma gəldi. Ağ-qara həmişəki kimi və videonun sonunda bunu udmaq üçün nə etmək lazımdır onu deyəcəm. Buranı gəzib qurtardıqdan sonra getdik yaxınlıqda olan Beverly Hills şəhərinə. Los Angeles-ə bitişik olsa da bura ayrı şəhər sayılır və demək olar ki Los Angeles-in içindədir. Bura isə Beverly Hills-dir. Arxamda gördüyünüz işarə buranın giriş nöqtəsi belə deyim sayılır və çox adam burada şəkil çəkdirir. Buranın əsas fərqləndirən cəhəti odur ki, burada çoxlu məşhur insanlar, aktyorlar və s. yaşayırlar. İndi sizə o əraziləri də biraz göstərəcəm. Beverly Hills Los Angeles-in ən bahalı ərazisi sayılır. Əvvəllər bura boş torpaqlar olsa da, kino industriya partlayışından sonra aktyorlar və məşhur insanlar burada böyük evlər tikməyə başladı. Həmçinin bu ərazi bir neçə filmlərdə də istifadə olunub. Yolların qırağındakı palmalar isə lap kinolardakı kimidir. Beverly Hills şəhərinin bir maraqlı yeri də var, bu da Rodeo Drive küçəsidir. Bu küçə boyunca designer brand firmaları düzülüb. Küçə özü çox estetik görsənir. Buranı da gəzdikdən sonra getdik evə. Rodeo Drive-dan gələndən sonra biraz dincəldik. Bugün həmçinin Almazın ad günüdür və ümumiyyətlə bu səfərin səbəbi, yəni bugünkü gündür və yaxınlıqda bir restoran tapmışıq. İndi gedəcəyik ora. Oliqarx həyatı, salmon falan, qovşun. Sağ olun, uşaqlar. Bir dəqiqəlik videonu saxlayıram, sizdən bir dənə xahişim olacaq. Ümumiyyətlə, necə gedir video? Məncə, çox maraqlı video alınıbdır və belə deyim də, istəyirəm ki, bu video çox adama çatsın və buna görə, yəni buna layiq bir videodur məncə. Ona görə sizdən xahişim odur ki, elə indi baxırsınız da, demək olar ki, videonun ortasındasınız. Bir dənə pauzanı basın, bir dənə linki götürün, kopya edin, atın Facebook-a, Instagram-a, WhatsApp-a, bilmirəm, harada sizə rahatdır, götürün bu videonu paylaşın. Yəni, dəstəyiniz çox vacibdir. Dediyim kimi, istəyirəm bu video çox adama çatsın və paylaşılmaq üçün məncə utanılacaq bir video deyil, maraqlı bir video alınıbdır. Ona görə dediyim kimi, götürün elə indi paylaşın və davam edək. Üçüncü günümüzü sırf bir yerə sərf edəcəyik və bu Universal Studios-un parkıdır. Uşaqlar, gəlmişik Universal Studios-a. Bugün üçüncü gündür ki, artıq buradayıq. Biletlərə 424 minitsə dollar xaçladıq. Onu əlavə edəcəm qiymətini 3 nəfərə. Çox bahadır biletlər, amma deyirlər dəyər, görək necə olacaq və ondan əlavə parkingə də 50 dollar ödədik. 3 növ parking var idi. 30 dollara, 50 dollara, 70 dollara yaxınlıqla. Və biz 50 dollara götürdük. Və bura girişidir. Adam çoxdur. Bugün hələ birinci gündür, amma adam yerində çoxdur. Çalışacağım buradan bacardığım qədər sizə videolar çəkim. Universal Studios nədir sualına cavab vermək üçün bu introya baxın. Tanış gəldi, başlığında bu intronu gördüyünüz bütün filmlər bu studiya tərəfindən çəkilib və belə bir park düzəldiblər, harada ki öz filmlərin kiçik turlarını keçirirlər və fərqli spesifiklər göstərirlər. İçəri girən kimi sizi Universal Studios-un logotipi qarşılayır. Burada şəkil çəkdirmək mütləqdir. Sonra belə qırmızı xalça ilə içəri keçirsiniz və burdan da fərqli bir aləmə düşürsünüz. İlk baxdığımız şounun adı Su Dünyası idi. Burada filmdən kiçik bir hissəni real oynayırdılar. Həmçinin güllə, partlayış və s. spesifikləri də göstərirdilər. Wow.
Buradan çıxdıqdan sonra üst tutduq Harry Potter dünyasına. Parkın bu hissəsi tamamilə Harry Potter filminə uyğun düzəldilib. Kiçik kafelər, suvenir mağazaları maraqlı görünsə də, bu künzdən çıxanda şok olduq. Bu filmdə olan Hogwarts qalasının kopyasıdır və qalanın içində gəzmək olar. Gəlin sizə qalanın içərisini göstərim. Burada hər şeyi kinonun mövzusunda ediblər. Fərqli dekorlar, əşyalar, hətta otaqlar filmdəki kimidir. Bu şəkildə baxanda isə dəli olmuşdum. Sonda atraksiyona mindik. Burada sizi fəzədə fırlayırlar və qabağınıza proyeksiya ilə video əlavə edirlər və bu çox real görsənir. Özünüz baxın. Dəhşət idi uşaqlar, dəhşət idi, özləm. Dəhşət, o mən dronla bir sizə nə qədər uşmalı istəmirəm, mənə çox bu aşıb başqa bir şeydir. Bir sözlə, bura çox möhtəşəm idi. Harry Potter fanatlarının 100% xoşuna gələr. Növbəti götürdüyümüz tur buranın əsas turu sayılan studio turu idi. Yeri gəlmişkən içəridə bütün bu turlara və atraksiyonlara artıq pul ödəmirsiniz. Pulu ancaq girişdə biletə verirsiniz. 50 dəqiqəyə yaxın növbədə gözlədikdən sonra nəhayət maşına mindik və yola düşdük. Bu turda sizi çəkiliş meydançaları ilə tanış edirlər və bir-iki yerdə dayanıb yenə də 3D proyeksiya ilə filmləri hiss etdirirlər. Biri King Kong, digəri isə Forsage. Forsage-a hələ qayıdacaq, indi isə sizə New York küçəsini göstərim. Bu küçə bir çox filmlərdə New York-un rolunu oynayıb. Sonra yolda belə maraqlı maşınlar da var idi. Maşın demişkən, Forsage fanatları ekrana yaxın oturun. Buradan çıxdıqdan sonra Forsage stendinə getdik. Bu maşınları yəqin ki görmüsünüz. Və əfsanəvi GTR. Uşaqlıqda həvəslə oturub izlədiyim filmlərin bir parçasına toxunmaq, real görmək inanılmaz bir hissdir. Əslində burada çox maraqlı yerlər var idi, sadəcə bunlarla videonu uzatmaq istəmirəm. Atraksiyonların çoxuna nəzərinin boyu çatmadığı üçün minmədik və bəzilərinin gözləmə vaxtı çox idi və hava da çox isti idi. Yaxşı ki, arada belə sərinləmək olurdu. Uzun sözün qısası, nə gəzə bildik gəzdik və qayıtdıq evə. Sonuncu günə ən maraqlı yerləri saxlamışıq, Hollywood və Griffith rəsədxanası.
Amma ondan öncə sizə bir yerdə göstərmək istəyirəm. Yadınıza düşür, gələn günü Venice Beach-ə gedəsiydik, amma gec olduğu üçün getmədik. Bugün səhər biraz vaxtımız var idi və dedik, burada gələk. Venice Beach Los Angeles-in ən məşhur çimərliklərindəndir və şəhərin vibe-ını çox gözəl əks etdirir. Hamı rahat, heç kim heç yerə tələsmir, bir sözlə həyat öz axarı ilə davam edir. Çimərliyin qırağı ilə uzun yol gedir. İnsanlar burada velosiped və ya skuter kirayəliyib gəzirlər. Birazdan biz də bunu edəcəyik. Həmçinin Venice Beach bodybuilding-in Amerikada olan qızıl dövründə mühüm rol oynayıb. Burada muscle, yəni əzələ çimərliyi deyilən yerdə var. Açıq hava altında idmanla məşğul olmaq üçün ərazi. Amma ondan da vacib olan Gold's Gym-dir. Burada vaxtı ilə Arnold Schwarzenegger, Franco Colombo, Frank Zane kimi məşhur insanlar məşq edib. Ümumiyyətlə, bu küçə ilə gəzərkən məşhur adam və ya aktor görmək mümkündür. Bura isə çimərlikdə yerləşən böyük skate parkdır. Turistlərin çox olduğundan skate sürənlər həmişə diqqət mərkəzində olurlar. Amma hər şey belə yaxşı deyil. Burada tez-tez evsizlərlə də rastlaşa bilərsiniz. Gördüyünüz kimi bu evsiz hələ də qonaqpərvər deyil. Ümumiyyətlə Los Angeles evsizlərlə məşhurdur. Hətta küçələr var ki, tamamilə evsizlərin çadırları ilə doludur. Amma bu videoda neqativ şeylər barədə danışmaq istəmirəm. Ona görə qayıdaq dənizə. Da bura kimi gəlmişəm. Burada gəlib suya girməsəm mümkün deyil. Axırıncı dəfə yadıma düşür. Harada çimmişdim? Kürdə çimmişdim. Ondan sonra da birbaşa Los Angeles-də, Venice Beach-də çimirəm. Hə, biraz sərinlədikdən sonra velosiped götürdük, nəzrini qoydum arxaya və biraz da belə gəzdik. İki velosipedə 1 saat üçün $36 verdik. Bugün olan növbəti dayanacağımız Hollywood işarəsidir. Bu işarə eyni adlı təpələrin üzərində yerləşir. Los Angeles-in bir dənə simvolunu seçəsi olsaq, sözsüz ki, bu məhz Hollywood işarəsi olmalıdır. Amma bu həmişə belə olmayıb. Ümumiyyətlə, bu işarə quraşdırılanda bu ərazinin reklamı kimi təyin olunmuşdu. Və Hollywooddan sonra Land sözü var idi, yəni Hollywood Land. Sonra o sözü yığışdırdılar və ancaq Hollywood qaldı. Və vaxt keçdikcə, bura sadə reklamdan Los Angeles-in vizit kartına çevrildi. İndi bu yer milyonlarla insanın ilham mənbəyidir. Bilmirəm sizdə necədir, amma mən ancaq ekranda gördüyüm yerlərə gedəndə içimdən çox qəribə bir his keçir. Sanki adam buradan keçən bütün insanların enerjisini hiss edir. Və belə baxırsan, sadəcə hərflərdir. Amma deyil. Hə, dostlar, görməyə bircə yerimiz qalıb və o yer Griffith rəsədxanasıdır. Soruşa bilərsiniz ki, buranı niyə axıra saxlamışıq? Buradan bütün şəhərə gözəl bir mənzərə açılır. Arxaya baxsaq isə uzaqda Hollywood işarəsini görə bilərik. Həmçinin bu rəsədxananın içini gəzmək olur və burada çox maraqlı interaktiv sərgilər var. Giriş pulsuzdur, yalnız parkingə pul ödəyirsiniz, o da ki, sahada $10. Gəlin sizə içərini göstərim. Sonda ilə buradaca gün batımını gözlədik və bununla da Los Angeles səyahətimiz sona çatdı. Hədiyyəmiz bir olasıydı, amma iki oldu. Deməli, birincisi belə bir ramkadır, üzərinə Los Angeles yazılıbdı. İkincisi isə mənim əfsanəvi
nömrəm Isaac Bey'e oxşayan qara stildə belə Hollywood yazılı nömrədir və bunları udmaq üçün şərh yazıb, videonu like edib, abunə olub, şəxsiyyət vəsiqəsinin nömrəsini yazmağa ehtiyac yoxdur. Sadəcə yazdığınız şərhin sonunda qeyd edin ki, hansı hədiyəni istəyirsiniz, ramka və ya nömrə. Yəni adi bir şərh də ola bilər, sadəcə sonunda qeyd edin ki, hansı hədiyəni istəyirsiniz. Və dediyim kimi abunə olmaq şərt deyil, amma abunə olsanız və videonu like etsəz, əlbəttə ki, mənim üçün də xoş olar. Hər birinizə uğurlar və kim qalib gəlsə, onu bu yaxınlarda YouTube-da canlılar açmaq fikrim var. Orada müəyyən edib, kim qalib gəlsə, onlara göndərəcəm. Belə, ümid edirəm videonu bəyəndiniz. Sona qədər izlədiyiniz üçün sizə təşəkkür edirəm. Növbəti videolarda görüşərik. Hələlik.